O qara, o qara, o qara gözlərinin qəmzəsi yandırdı məni. Axşamınız xeyir olsun dəyərli dostlar. Akşin oxumaq istəyir, o həvəsi var, məni də istəyir. Amma bu gecə onlar oxuyacaq gələn qonaqlarımız. Kef əhvalınız necədir? Yəqin ki, yaxşıdır. Və bugün kimlərin ad günüdür? Təbrik edirik, ad gününüz mübarək olsun. Xüsusi olaraq bizim bu proqramda rubrikamız var və müğənnilərin belə deyək, təbriklərini eşidəcəksiniz, hansısa bir müğənniyə deyəcək ki, üç nəfəri təbrik et. Və yaxud da siz də, dəyərli dostlarımız, öz təbriklərinizi, qohumunuzun, əqrabanızın, yaxınlarınızın ad günüdürsə, onun bir şəkilini götürürsün, adını, yaşını yazıb WhatsApp nömrəmizə, bizim ekranda gördüyümüz nömrəyə atırsınız və irəliyən dəqiqələrdə təbrikləri ekranlara gətirəcəyik. Və kimin şirin şəkər balası varsa, nəvəsi varsa, bizim, elə bir şəxsən mənim Instagram səhvəmə girib direkt olan bölümünə yazsın. Amma əvvəlcə Zaur Kamalı follow elə, əziz tamaşaçı. Elə kəsə bir-bir deyirəm və orada təbii video görüntüləri biz seçirik. Uşaqların, əgər şirin şəkər uşaqların maraqlı sidadı da varsa, onları da təbii ki, ekrana dəvət edirik. Bura gəlirlər. Həyəcanlı anlar olacaq. Bugün studiyamıza qonaq təşrif buyuracaq. Sırf bir qonağımız üçün. Mənzurə xanım, ekran kamera qarşısından keçmə. 50 ildir televiziyadasan. Hələ gecikməyin bir tərəf, kameranın qabağından keçirsən o tərəfə. Şıx yanında bir kefirdəsən. Yaxud da efirdir. Və bugün nələr olacaq, baxacaqsınız və Sahib İbrahimovun yeni ifalarından biri olacaq. Mənzurə xanıma bir şok anı yaşadacağım. Bir nəfər gəlib keçmiş anları yada salacaq. Və başlasın bugünkü gecəmiz Sahib İbrahimovun nəğməsi ilə. Xoş gəlib, səfa gətirib. Sahib İbrahimov. Gözəl mahnıları papuri şəkildə təqdim etdi. Bəli, əzizim Zaur, dəyərli Zaur, mən sizi salamlayıram və Akşin müəllim rəhbərliyi elədiyi Akşini ansamını salamlayıram və bizi seyr edəcək milyonlarla tamaşaçılarımızı salamlayıram. Bugün həmən zarda çox füsünkar bir gecə yaşayacaq və ölməz sənətkarımız Məhəbbət Kazımovun repertuarından olan mahnılardır Zaurcan bugün mən səsləndirmişəm. Sonra nələr olacaq? Sonra olacaq. Gözlə, sən gözlə. Az sonra nələr olacaq? Niyə? Hə, onda xəbər elətməyək. Oturun. Mənzurə niyə razı deyil ki? Razı oldu, olmadı, özü bilsin. Dəvət edək digər qonağımızı, elə Mənzurə Musayeva, gözəl xanım, gözəl ifası ilə həmin zaurda var. Salam. Hər kəsə salam olsun. Aleyküm salam. Akşamınız xeyir olsun. Aleyküm salam. Necəsiniz? Yeni iliniz mübarək olsun. Bir ildi səni görmürəm. Sağ ol da yeni ildə də dəvət eləməli. Can sağ olsun. Ne edirsən? Həmişə şikayət edir. Həmişə şikayət edir. Yox, şikayət eləmirəm. Məndən həmişə şikayət edir. Mən Allahımdan razıyam. Məndən razısan mı? Bu dəsə son vaxtlar deyəsən, yox. Bugün razı olacaqsan. Bir nəfər gəlib sənin üçün. Nə oldu yenə? Valla qorxuram hemen efirlə. Niyə? Dövüşü son vaxtlar. Hələ biz bir dənə oyun çıxardırsın. Amma oyun deyil. Sən bir dəfə ailə qurmuşsan, iki dəfə. Bir dəfə. Bir dəfə. Gəlsin görək. Qorxma, yaxşı bir dəqiqə imkan verin. Keçin, ora. Var mikrofon üzərində, xoş gəlmişsiniz. Salam, xoş gününüz olsun. Kef əhvalınız necədir? Şükür, əlhəmdülillah. Üzünüzü açarsınız, xanım tanıyır. Tanımadınız mı Zürəb? Bir dən ver. Yox, tanımadım. Kimdir ki? Neçə il keçib üzərindən? Zaur bəy, nəyin üzərindən neçə il keçib? Necə? Nəyin üzərindən neçə il keçib? O da heç bilmir, nəyə gəlib, deyir nəyin üzərindən. Bu qadını məni şərböhdən atır, mən bu qadını tanımıram. Necə şərböhdən atır? Televizirdə də çıxıb məni biabr eləyib ki, güya mən bu ilə evli olmuşam. Tam yalandı, ağ yalandı, mənim ailəm, uşağım var. Xayiş edirəm, məni narahat eləmə. Bu sən axırıncı oyunlarındı. Kimdir bu? Efirdə demişsən, haradasa elə demişsən ki, mənim həyat yoldaşım belə elə. Nə, yox.
Sən efirində demişəm də, demişəm ki, vaxt olub yalvarır mənə həyat yolda. Bəli, deyirdin ha, budur. Məlir deyəndə həyat yolda. Pis çıxdı da o deyil. Bu deyil axı, mənim həyat yolda. O mələmək biraz kişiyə, ay axı, niyə elə dedin sən? Oldu, getdi, neçə il bundan qabaq olub? Neçə il, yoxa təzəlikdə olub. Mən ümumiyyətlə, mənim Mənsur adında heç bir qadınım olmayıb, yalan deyir, mənim ailəm var, bu qadın mənə şərböhtən atır. Ged mahnıvı oxu. Bəlkə həmişə polisdə görüşək. Harada deyirsiniz görüşək? Necə? Mənsur, yaxşı, ha? Yaxşı. Gəlməsin deyirsən. Yox, mən həyat yoldaşım budur, olub amma mən həyat yoldaşımdır, bu deyil amma. Onu kimsə öyrədib göndərib buram. Öyrədilmədi qardaş? Xeyr. Mən keçən dəfə də sizə əgər öyrədilmə deyilsə, maskanı açaq. Yox, mən istəmirəm. Üzünü aç da, yox, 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 bir sənin nədir? Maska açılsa, ay sağ ol, maskanı açılsa bilinər. Öyrədilmə deyil. Prodüser, xahiş edin, bir dəqiqə, siz keçin o tərəfə. Keçin. Maskanı açın, maskanı açaq. Bu şəkildə yox. Maska açılsın, siz danışın prodüser, dəqiq maskanı açsın, qoy ətraflı məlumat versin. Dəvət edək digər qonağımızı. Günay Şuşalı gəlir. Hər ümumiyyətlə yeni ifaçılar, vəqt da neçə il bundan öncə oxuyan ifaçılar. Hər bir kəs istəyir ki, həmin zaurda qonaq olsun. Gəlsin, Günay xanım bizdə bilmirəm, olub olmayıb. Günay xanım olmuşsa bizim efirdə? İlk dəfədir. Gəl gör, başvəni oynatacağım. Günay Şuşalı, hoş gəlmişsiniz. Hoş gününüz olsun, salamlayıram məndə. Necəsiniz? Əla. İlk dəfədir bizdəsiniz? Bəli. Niyə, bu vaxta qədər haradaydınız? 5-də 5-in vaxtında indi, ay zarun vaxtında. Onda oxumurdunuz? Yox, oxuyurdum. Sadəcə olaraq indi də kismətdir. Kim ağlıva saldı zarun efirinə çıxmaq lazımdır? Mənim ağlıma ümumiyyətlə neçə illərdir deyirlər. Sadəcə olaraq indiyə, qismət indiyəymiş. Gəlin, hoş gəlmişsiniz. Bugünə də şükür. Çox təşəkkür edirəm. Və bugün... Salamlaşım, sahib qardaşım məndən inciyər. Bir əməlli salamlaşmadır bizim xalqımızla. Axşamınız xeyir olsun, yeniliviz mübarək olsun, sahib. Ürəyimsən sən mən. Sonra sahib deyər ki, bir az hörmətsizlik olur da. Ona görə mən sahib bir illərdir biz, yəni çox istəyirəm onu. Allah ona can sağlığı, balalarını xoşbəxt eləsin. Bu tanıdın indi? Yox, tanımadım. Fikirləşdin? Yox, yox. Biraz nə bilim, belə amma ki... Nəsə, belə, belə nə daim mən sonra? Belə deyəndi ki, illər keçib də. Qara bə qara, bu nədir belə? İllər keçib. Redaktor açacaq üzünü. Çox maraqlı. Aha, açılacaq. Açsa nəsə ola bilər. Dəvət edək Zülfiyə İbadova, mədəniyyət işçisi, əməkdar mədəniyyət işçisi, oğlu Babəklə bir yerdə gəlir. Xoş gəlmişsiniz. Çox sağ olun, xoş gününüzə gələk. Kevəfanınız necədir? Təzə iliniz mübarək olsun bütün, hər kəsin, bütün Azərbaycan xalqının, Türk dünyasının bayramı mübarək olsun deyirəm. Bayramınız mübarək, bayramı mübarək. Çox sağ ol, Zahar qardaş. Hər kəsin bayramını təbrik edirəm. Sənə də təşəkkür edirəm dəvət üçün. Allah ömrünə bərəkət versin. Ekran qarşısında bizi izləyən hər kəsi salamlayırıq. Bu bayram da hər kəsə düşərli olsun, bərəkətli olsun, izləsinlər bizi. Bu ilimiz düşərli. Niyə belə təngi nəfəs oldu bu Babək? Orada biraz, hə, orada biraz ilişkin. Siz ayrı-ayrı gəlirsiniz, bir maşında gəlmirsiniz. Yox, ayrı-ayrı gəlirik. Bir maşında gəlmirsiniz. Yox, yalan deyir, ayrı-ayrı gəlirik. Mən də elə başa düşürəm. Birinci siz gəldi, sonra Babək gəldi. Hə. Belə bildi, təkdə əvət edir. Deyilə çətiniyəsa, bir maşın tutun, bir maşını. Valla yox. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Gəlin, əyləşin. Bir az sonra Zülfiyə xanımın o dalovlu bir gözəl çıxışı olacaq, bir gözəl təqdimatı olacaq. Bütün bunlar hamısı qısa aradan, reklamlardan sonra. Tovuz bir də mahnı da var, ha? Tovuz, o hansıdır? Bəli. Elxan Şirinov da oxuyub o. Bəli, bəli. Hansıdır, necədir sözlər? Qafqazımın qucağısan, Oğuz yurduma ait Tovuzum, o belə mahnıdır. Bunu da... Tovuzum, odur. Bəli, bəli, odur. Bu mahnının sözləri Tofiq Xəlilə, musiqisi isə Mahir Tahiroğluna aiddir. Niyə ana-bala təngi nəfəssizi?
Mən biraz ağrıyıram. Doğru kaça geldiniz? Yok, baba ki deyə bilmərəm ancaq mən biraz səhətimdə. Ya onun keçirt görün olub da. Problem var. Sağır. Biraz ağrıyıram, məlicə olunuram. Ona görə mən də problem. Həkim, həkim. Həkim buradadır, check-up buradadır. Keçən səfər çıxmışam, amma sizin check-up düzgün deyəsəm. Çıxmaq sonradan olub. Ola bilər, ola bilər. Uzobun sadın var olma? Yox, yox. Və nədir? Nə bilim, həkimin dediyinə görə insulin dirəncidir, nədir belə bir şey. Bir də vitamin çatışmamazlığı. Ümumiyyətlə yoxa çıxırım. Biz efirdən çox xoşbəxt görsənirik. Amma hərənin bir, gəlin əyləşin, amma hərəni eşələsən, axtarsan, hərənin bir dərdi var. Bəzənirik, düzənirik, geyinirik, geçiririk. Nə gözəldir, qıpqırmızı yanaqlarıdır Zülfiyyə xanımın. Parıldayır, amma soruşanda içində gör nə qədər problemlər var. Bir də check-up-da görək nə göstər. Çıxar, olub, check-up olub. Mən çıxmışam, Mənzurə xanım çıxmayıb o check-up-da. Mənzurə xanım olmuşam bir check-up. Yox, yox, çıxmayıb, yalan deyil. Oğlum, Mənzurə deyir, başını göstərən deyir, mənim başım onsuz da belədir. Necə? Bilmirəm, nəsə demişdir. Allaha şükür, hələ problemim yoxdur. Sahib qarası çıxmış. Mən istəməyənlərin başı ağrısın. Allah, yəni, heç kəsə dəyməsin. Həlbəttə, amin inşallah. Allah bütün Azərbaycan millətinə. Nə olursa gecindən olsun. Gecindən olsun. Hərən bir qisməti. Sağlam can versin. Üzərinə düşəmişsiniz əməli başdı, müalicənin. Müalicə olunur, amma olunmağına. Hətta biraz şişkinlik filan da verir. O vitamin D çatmayan da deyir. Ümumiyyətlə, elə bir şey olur da. D vitamin satışınız var. D vitamini ümumiyyətlə sıfıra düşüb. Vay, vay, vay. Allah kömək olsun. Bütün günü çalışır, bax, bax, anan bütün günü çalışır, vuruşur. Ev edir, eşi edir, hər şey edir. Amma görürsünüz, axırı belə xəstəlik. Allah kömək olsun. Babək, bu odda alovlu sferaya girdin sən də, gözü yumdun girdin. İndi baş çıxart. Oğul istəyirəm, baş çıxarsın. Saçı nə tez tökmüsən belə? Saçı tökdüm də, üç dəfə əkdirdim də, indi də gübrəsini gözləyirəm. Əhmələ gəlmiş, sənin saçın var idi ona görə, nə oldu sənin? Var idi, bayaq elə sözünə qüvvət. Deyirlər, bəxtəvərdir, xoşbəxtdir. Yəni, yerimdə olub onu bilənlər yaşasın ki, görsünlər ki, yəni, həqiqətən asan heç nə yoxdur. Stres yaşadın biraz? Stres, əsəb, yəni, olur da. Nəyə əsəbləşirsən? Gözəl anam var, gözəl ailəm var, tanıdım. Valla, düz təbii ki, ailə bambaşqa, amma insan gərək olur. Olur həyatda, təbii ki. Yaşasın. Gəl stres ataq. Ataq da. Yox olsun stres. Babəkdən bir gözəl ifa eşidək, dostlar. Oxusun, Babək. Keç, Babək. Təşəkkürlər. Bu yaxınlarda dostlardan biri, Mənzurə, sənin bir video görüntüsünü mənə attı. Video görüntünü. Şok oldum. Valla şok oldum. Bəs də burada məndən başqa adam yoxdur. Ay qız, baxaq, hara çıxıb gedirsən. Gör nədir? Baxaq görüntüyə. Baxaq. Mənzurə, Mənzurə, nə oldu, kövrəldin? Niyə? Nə bilməyəm, zülümlərlə həyatım. Elə olma. Valla, sən özün bilirsən. Amma möhtəşəmdir. Allah rəhmət eləsin. Səsə bax, avaza bax, performansa bax. Darıxdım o günlər üçün. O günlər heç də, o günlər üçün kim darıxmır?
hamı bütün gəncliyin gözəl vaxtı. Gözəl çağları. Dünyanı dağdan vaxtı. Pah, pah, oxumaqların oxuma. 5-ci Respublika Festivalında birinci yerə çıxdım Azərbaycan üzrə. Ham elə bilirdi ki, mən məktəbin tələbəsi deyiləm də, məni qıraqdan gətirib. O vaxt belə şeylər var idi, qıraqdan gəlib müsabiqədə iştirak eləyirdilər. O vaxt rəhmətli Hacı Baba Hüseynov, Şövkət Ələkbərova, nə bilim, bütün qaymaqlar. Kövrəlmə, kövrəlmə. Sağ olun, sağ olun. Kimin tələbəsisiniz? Mən özüm, yəni ixtisasçı aktrisayam, kinodram aktyorluq fakültəsini. Aktrisası, harada işləyirsiniz? Hal-hazırda Şuşa teatrında çalışmışam, amma hal-hazırda müğənni kimi fəaliyyətdəyəm. Neçə il aktrisa kimi fəaliyyət göstərdiniz? Demək olar ki, universiteti bitirəndən sonra. 10-15 ildən çox olar, yəni belə. Amma müğənni, yəni səhnə mədəniyyəti, səhnədə hərəkəti. Əlbəttə ki, hamısını keçmişik. Rəhmət eləsin, Allah rəhmət eləsin. Həsən Turabov imtihan götürüb. 2001-də. Kinodram aktyorluq fakültəsi. Kinodram aktyorluq. Bəli, aktrisa. Məşhurlardan kimlərlə bir yerdə? Yəni, müəllimlərim, sənət müəllimlərim. Yox, tələbələr olub sizlə, həmin məşhurlar. Mehman var, Azərbaycan Dövlət Teatrı, ASTV-də işləyirdi. Mehman Priyev var. Patokdakı uşaqlardan var. Yəni, tək bizim qrupdan. Hamısı aktrisa kimi, seriallarda var. Zülfiyə var. Al Hüseynova. Qurbanova? Yox, Al Hüseynova. Seriallarda var bir çox, Xuraman var, bir çoxları var. Müğənni kimi fəaliyyət göstərmək istəyirsiniz? Bəli. Birazdan Mənzurə, bayaq buna şok dedim. Ona ümumiyyətlə şok, şok, şok. Bir də sənə bir sözüm olacaq. Biz keçək, neyiniyək? Sponsorlara haqda məlumat tuha. Ayla, bu imkan verin, yaşayım da. Qəşək pis idi, pis idi. Yox, bu əlaydı. O da əlaydı. Amma o da sənə dərs olacaq. Keçək sponsorlara haqda məlumata. Təşəkkürümüzü bildirək sponsorlarımıza. Günə. Nə bilim? Gəlsin. Elə ona mən, ona elə ünvanlı bir ifa oxudu. Hə, Mənzurə. O da gəldi. O da gəldi. Adı yenə gəldi bu. Sən üçün gələn adamdır. Qaraş maskanı aç. Tanıyırsan Mənzurə? Bu bizim aktyorumuzdur. Can, can, can. Bizim gözəl aktyorumuz, can. Bu zarafat idi sən üçün. Can, nə olar, sağ ol. Sən də hərdən efirlərdə zarafat eləyirsən, ha, tamaşaçılarla. Yox, kim dedi onu? Bəzi şeylər olur, efirlərdə görmüşəm. Çox sağ ol, qardaş. Yox, düz deyirsən, çalışacağım da bundan sonra. Aktyorluq eləmə. Çox sağ olun. Özünüzü təqdim edin. Məmmədov Səttar. Mən Mənzurənin fanatlarındanam. Boynu qurdu bizim redaktor. Sizə razılıq verdiniz, çox sağ olun. Sağ olun. Təşəkkürlər. Mənzurəni biraz... Allah işimizi uğurlu eləsin hər zaman. Yeni iliviz mübarək olsun, inşallah. Sahib, yeni mahnı oxumaq istəyirsən bu axşam. Oxuyaq, niyə oxumuruq? Kimin repertuarıdır? Bu folklorumuzdandır. Bizim qərb zonasında, bir də Borçalı zonasında bu Şarabanı mahnısı. Şarabanı mahnısı. Qarabağ... Qarabağımızda... Saad məlim, bilir də yəqin onun ilk ifadəsi mən olmuşam. Bəli, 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 bəli. Bəli, Zülfiyyə xanım oxuyub. Nəyə demək istəyirəm? Qarabağ zonasında bir başqa ləmsdə, ləhçədə ifa edirlər. Amma Tovuz, Qazax, Borçalı bölgəsində bu şarabanı indi mənim ifamda dinləyəcəksiniz birazdan. Gəlin, elə indi dinləyək. Ya birazdan da, elə indi. Sahib İbrahim o oxuyur. Sağ ol, sahib. Təşəkkürlər. Sağ olun, Zar bəy. Deməli, bunu mən gözəl gününüz olsun. Bunu bizim Qazaxda Kazım kişi olub rəhmətlik. Çox illər öncə. Bax, mənim bu oxuduğum Abu Havada o oxuyubdur. Qaxam, siz oxuduğunuz kimi oxumuyor? Mən bunu öyrənmişəm. Bizim... Əslində bir şey deyim. Yox, musiqi, bu mən oxuduğum. Musiqi oxşar. Sadəcə sözləri fərqli oxudur. Hə, fərqli. Bunu Zülfiyyə xanım, haradasa bir bəlkə... Mən Allah səni göydən yürəyim. Kazım kişi rəhmətliyini oxudur. Mən bunu bizim çox görkəmli bir sənətkarımız var Qazaxda. Bizim ustadımız olub. Alim Məllim Aslanoğlu. Mən ondan öyrənmişəm. Yəni, bizim tərəfdə bu sözlərlə
Kazım kişi bu cür oxuyub. Sonra Kazım kişi Borçalda yaşayıb. O Qazaxlı olub əslən. Sonra Borçalda, Tiflisdə yaşayıb. Borçalda da var mı bu mahnının belə? Hər hal olmamış olmaz. Bu Qarab Şərabanı Qarabağda da var. Sadəcə olaraq Hüseyin biraz Saraclı, sözlərdə... Hətta deyirlər Hüseyin Saraclı oxuyub o vaxt. Oxuyub ha o an. Bilmirəm. Mən bildiyim üçün biraz bunu haradasa... Mən biraz sadəcə 70-80 il öncə Kazım kişi olub bizdə Qazaxda. Orta Salahlı kəndindən. Çox yaxşı xanəndə olub. Özü aşıq havalarını yaxşı ifa etmiş o Kazım kişi. Sonra köçüb Tiflisdə yaşayıb. Mən alim müəllimdən öyrənmişəm. Və bizim tərəflərdə bu cür oxuyub bizim xanəndələrimiz. Aydındır. Bizim efirlərə baxırlar və xarici ölkələrdə də efirlərin təbii ki tərcümə edib öz dillərində ekrana verirlər. Bu Ayzaur verilişində olub. Zülfiyə xanım orada maraqlı bir an var. O anı mən xarici dil, öz dilimi zorla danışıram. Baxaq. Ərəb. Laqad kana Ethiopia xata və kana ulfat itaran. Antum ya muallimi al-ard, alimu haula'i al-atfal darsan. Kallafna al-madaris bahid al-thaman. من المرجح أن يتم تدريس التعاليم الخاطئة علموا هؤلاء الأطفال مجد الله في السماء الاعتراف بالمستفيدين من البلد للتعرف على أولئك الذين يبيعون البلاد خذ درسا وطنيا لهؤلاء الأطفال حتى لو لم تتجاوز السماء بيدك ولم تقسم يمين أبقراط Ərəb dilini mənzurə demişkən, harada öyrəndin, ay Zülfiyyə xanım? Mən, sən demə, mən hər şey bilirəmmiş. Dil sənin, hava sənin, danışıq sənin. Mən bu dili nə vaxt öyrənmişəm, özüm də bilməmiş. Mənzurə xanım, görürsən, Zülfiyyə xanım... Sən onu həqiq kim elə... Kim elədi, yox, özləri tərcümə eləyib, efirə bilməmiş. Ərəbistanda. Yox, Öz səsin deyil sən canın. Öz səsimdə ama kim onu günə qoyur? Necə eləyiblər görürsən? Sağ ol, olsun. Necə? Baxaq görək hansı şeiri deyib orada. Eytibar eytiqad olub sərsəri, Ülfət də azalıb illərdən bəri. Siz ey məmləkətin müəllimləri, Ülfət dərsi keçin bu uşaqlara. Bizə baha gəldi məktəblər baha, Yalan öyrətmələr bəs eylər daha. Yerdə hökmdara göydə Allaha hörmət dərsi keçin bu uşaqlara. Vətən alanları tanımaq üçün, vətən satanları tanımaq üçün, vətən sevənləri tanımaq üçün millət dərsi keçin bu uşaqlara. Elmlə göyləri aşmasanız da, Hipokrat andını içməsəniz də, qeyri fənləri keçməsəniz də, Qeyrət dərs keçin bu uşaqlara. Bax, buydu. Verişimiz davam edir, dəyərli dostlar. Günay Şuşalıdan növbəti bir ifa gəlir. Gəlir, son görür. Təqdim edək. Olum, təşəkkür edirəm. Günay Şuşalı, dəyərli dostlar. Efirimizdə bu, kimindir? Söz musiqisi. Sözləri... Bəlişin. Pərvin Nadiroğlunundur. Musiqisi də Salih Mehdizadənin. Necə məşhur bir oğlanla, müğənniyə oxumadınız? Ümumiyyətlə, duet oxumaq heç sevmirəm. Heç? Heç. Xüsusilə də o, qadınlar oxuyur duet. Onu ümumiyyətlə sevmirəm. Günay xanım, heç vaxt deməyin ki, heç vaxt. Heç vaxt. Çünki mənə də çox adam deyirdi ki, mən heç vaxt duet oxumaram, ama sonradan çoxlarla oxudular. Sizi kimi sənətkarla oxuyaram. Estağfurullah, razı ol, Allah razı olsun. Ama ümumiyyətlə, duet gözəldir. Duet çox gözəldir. Dueti oxuyalım. Bütün səhnələrdə də buyurun. Üzr istəyirəm, çox üzr istəyirəm. Siz məndən sənətdə də böyüksünüz. Duet olar, məsələn, mahnı var, o uyğunluq söhbəti var sözlərdə. Qız-qızla da xoşlamırsan, ha? Qətiyyən. İndi oxuyurlar, xanımlar oxuyur, bəylərdə də var. Siz bəylərlə də oxumağa deyirsiniz. Bəylər də sevmir. Siz hansı mahnı oxuyuram? Məsələn, mahnı var. Yox, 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 küsmüşəm səndən. Belə bir duetlər, belə bir şeylər ifa eləyərəm. Yəni, oğlan, qız. Hə, sözlərin uyğunluğu. Elə bildim, oğlanla deyir oxumaram. Yox, sözlərin uyğunluğu, bəli. Amma ana bala bunlar gözəl bir duet oxuyublar. Neçə duetiniz var? Mikrofon verək Babəkə. Çoxdur, haradasa 10-12 dənə var. Neçə? 10-12 dənə var. Doğrudan. Albım çıxartdıq da, elə bir albım.
çoxdan çıxartmışdı. Babək, oxuduğunuz duetlərin içində ən çox hansını bəyənirsən? Oxuduğumuz duetlərin içində Sevirəm axıdır, istəməməndəndir, xəbərim varmıdır. Sözləri sənin olar. Yox, sözləri hamısı. Bu nə deyib sən saz ifas? İfas kimi fəaliyyət göstərmədi. Nə bilim, valla, mən pianist sintezator ifas. İfa eləməyin var mı sazda? Yox, yox. Heç? Yox. Belə bir iki elə belə qımıldanmaq deyirik də, amma o deyil də yəni. O məsələ var. Evdən bir nəfər olar. Hə, hər ən öz işi var, o sözdə. Zülfiyyən bütün mahlar xiddir də, yəni ki, sevilir. Bu day sənin əsrətindən, sənin də xəbərin varmı? Day oxumayan müğənni yoxdur, o davulçu kimi. Hamı, hamı oxuyur. Mən də oxumuşum, yəni papuraya salmışım. Gəlsin bir duet anası ilə bir yerdə Babəki oxuyacaq, gözəl bir mahnı. Efirimizdə mahnı ardızılığı kimi səslənir, dəyərli dostlar. Arbiyyəyə baxırsınız, gəlin bura. Və həmin zaurda daha nələr olacaq, irəliyən dəqiqələrdə bütün bunların hamısını görmüş olacaqsınız. Bravo! Babək Quluzadə və Zülfiyyə İbadova. Maraqlı bir duet. İndi isə Zülfiyyə xanım, sizin üçün gəlib bir nəfər. Görək, səsi, sədası indi çıxacaq. Bir yanıq kərəm eləyək. Amma gözləyin, gözləyin. Zülfiyyə xanım, gəlin bura, sazı qoyun. Səhətiniz imkan verəcək. Əlbəttə, sən də mənə vaxtı. Xatam əndən soğuşdu. Sadəcə bir balaca soyuqladım da. Biraz keçin yuxarı, özünüz keçin. Mənə verin mikrofon, mikrofon lazım olmayacaq sizə. Yox, keçin, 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 keçin. Nağaraya keçəcəksiniz, verin nağaranı. Yox, bir dəqiqəlik, keçin zəhmət olmasa, xayiş edirik. Keçin ora. Görün də nə olacaq. Aha. Deyir, Zülfiyyə xanım kimi ifa eləyəcəm. Eyni Zülfiyyə xanım kimi. O, gələn. Baxaq, tamaşa eləyək. Hazırsa buyurun. Hə, sən də oğlu da alətə keçdin. Keç, buyur, qardaş. Aha, maraqlı olar. Sevinç xanım, siz onda icazə verin. Qoy düzüb qoşsunlar bütün bunların hamısını. Canlı, canlı. Yox, deyir, yoldaşı sakit müəllimdir, gələn. Baxacaqsan, gör kimdir. Mənzurə, sakit ol da, dinmə bir dəqiqə. Mən biləm kimdir. Gözdə. Hazırsınız uşaqlar? Kim tanımır? Qoy hazırlasınlar. Canlı, canlı efirə təbii ki, bütün bunların hamısını görəcəksiniz. Vaxtımız da hələ ki var. Hazırsınız? Buyurun, gəlsin. Deyir, eyni Zülfiyyə xanım kimi ifa eləyəcəm. Buyur. Buyur, buyur, ifa elə elə.
Zülfiyə xanımın nəyi oldun sən? Tələbəsi. Tələbəsi. Qısara reklamlara bağlanaq. Təşəkkürlər. Mənzurə Musayeva, ürək. Çoxu bizə belə deyək göndərib o WhatsApp nömrəsinə şəkilləri, yaxınlarının, doğmalarının, əzizlərini təbrik edir. Dostumuz isi deyir ki, anamın bugün ad günüdür, Zaur. Biz edə bilmədik o təbriki, amma efir vasitəsilə təbrik etsən gözəl olar. Aliyyə xanım, 50 yaşınız münasibətlə sizi səmimi qəribdən təbrik edirəm. Gözəl bir gündür, yubileyvizdir. Yəqin oğluz gözəl bir yerdə sizə ad günü keçirir. Qızınızın adınızdan təbrik var və kürəkəniniz yenə təzə yezinə. Bacımın ad günüdür, birdən yadıma düşdü. Təbrik edirəm. Sonra deyicim, mənə təbrik eləmədim. Neçə-neçə gözəl günlər nəsibiniz olsun. Zahar bacımın adı günüdür. İndi de, indi qoy bir Zahar danışın. Nə oldu? Birdən dedim yadımdan çıxarır. Qutaran kimi deyir də? Hə, birdən mən də sahib müəllimlə söhbət edirəm, birdən yadımdan çıxar. Bacım Naziləni ürəkdən təbrik edirəm. Bacım, sənə 100 yaşa deyirəm. Hər zaman yanımızda ol. Sən bizim yanımızda, biz sənin yanında. Allah sənə can sağlığı versin. Yaxşı ki, sən mənim bacımsan. Amin. Yaxşı ki, mənim varımsan. Nazilə xanımı biz də təbrik edirəm. Mən də öz adımdan təbrik edirəm, Nazilə xanım. Biz təbrik edək indi onları. Keçək təbriklərə. O kəslər göndəriblər şəkillərini. Namik 14 yaş münasibəti ilə nənəsi həqiqət, babası Namik təbrik edir. Amerikada yaşayan nəvəsini ürəkdən təbrik edir. Kim? Babası Namik. Namik 14 yaşındır. Nənəsi həqiqət, babası Namik, Amerikada yaşayan nəvəsini, yəni Namiki, ad günü münasibətilə səmim qəlifdən təbrik edir. Ad gününüz mübarək olsun, gözəl-gözəl günlər nəsibiniz olsun. Mahir, 54 yaş, yoldaşı Mahidə, ailəsi bütün sevdikləri təbrik edir. Biz də təbrikə qoşuluruq, Mahir kişini təbrik edirik. Sofiya, 28 yaş, anası Bəsti, yoldaşı Elsun, bacıları Arzu, Aysel, Şəlalə, qardaşı Şəmistan təbrik edir. Və s. və ələxir. İDə-dən dətirimiz var, onu da təqdim edək sizə. İDə Azərbaycan brendidir. Mənzurənin ürəyi gedir bu ətirdən ötürü. Siz də. Gəlçiz də. Görün bəxtinizə hansı ətir çıxacaq. Buyurun, bu sizindir. Və Azərbaycanda hamı sevə-sevə İDə-nin ətirindən istifadə edir. Bu Babək sənin. Mənə nəmişə yaxşı ətiri gələndə. Bölün aranızda sizin. İDə-dən vurmuşsunuz. Çox təşəkkür edirəm. Sahib, duetə artıq son qoydun, qardaş. Təşəkkürlər. Yox, duetə son qoymamışıq. Almaz xanımdan duetlərimiz var. Yenə də mahnılar yazacaq Almaz xanımdan. Ümumiyyətlə, bütün dünya səhnələrində bildiyimiz kimi duetlər, trio və kvartet dörtlüyü çox gözəl qarşılanır. Həmişə, hər zaman. Elə duetə son qoymamışıq. Almaz xanımdan yeni duetlərimiz olacaq. Yenə bayılda qalırsan, sahib? Xeyr, indi köçmüşük. Oradan köçdünüz? Yaxına gəlmişəm, sizə qonşu gəlmişəm. Yasamala? Xeyr, Patandara gəlmişəm. Nəvə gəlir, gedir nəvəniz? Nəvələr, nəvə yox, nəvələr gəlir. Ayın 5-də mənim Onur, kiçik nəvəmində 3 yaşı tamam oldu. Onurun, yanvarın 5-də. Yox, yanvarın 5-də oldu, təbrik elədilər. Allah sizlərə qismət eləsin, Zülfiyyə xanımın nəvəsini Allah mümudaq eləsin, Allah sizlərə qismət eləsin. Renat, dostum Renata, salamlar. Elə bir uşaq sizdə, bu da deyəsən ağılı belədir, bir uşaq, ha? Mikrofona, ver mikrofonu görək. Elə Babəkilər ağıllı olur da. Niyə? Deyir mikrofonu verməyə anamıza. Hər dəfə o sözü eşidəndə elə bir ürəyəm partdir, eləcə ürəyəm partdir ki. Bu iki uşaq, üç uşaq, qoy olsun. Elə deyəndə deyir ki, bənə yaxşı, mən biri olmuş. Deyirəm ki, indi mən qayğı, zəhmət, problem yəni belə deyək də yox, o vaxt ümumiyyətlə bizdə məsələn məndə problem oldu ona görə də əslində mən özüm də istəyərdim ki mənim 4 evladım olsun 2 oğul, 2 qız indi onu Babəkdən istəyirəm ki 4 evladı olardı 2 oğul, 2 qız Allah bütün evladları qorusun bütün balaları qorusun olmayanlara nəsib eləsin inşallah nə bilim, nə qədər deyirəm baxmış sözümə Sahib, Aycan. Sənə bir dəfə efirə demişdim, dedim, baba Mahmud oğluya çox bənziyirsən. Allah rəhmət eləsin ona. Bizim Qazağın Akstafanım və elə Tovzu da mən deyədim ki, bizim ilk qaranquşumuz, bizim ayağımız baba Mahmud oğlu. Operada məzunun oynadı o. Operada, baxın,
böyük sənətkara opera Məzmur. Yazıldı. Musiqimizin banisi Dahi Üzeyir bəy, peşəkar vokal sənətimizin banisi Azərbaycanımızın Enrique Caruzası Dahi Bülbülə Koroğlu əsəri yazdı. Böyük bəstəkar Cahangir Cahangirov, çox qüdrətli bəstəkarımız Cahangir Cahangirov isə Xanəndənin Taleyi operasını Baba Mirzəyevə, Baba Mahmudoğla ithaf elədi. Mirseyid Babayevin xatirəsində xanəndə olub Bakılı Mirseyid Babayev. Xanəndənin Taleyini operasını Azərbaycanda iki müqtədir sənətkarı opera yazıldı. Biri Dahi Bülbülə, biri də Baba Mirzəyevə opera yazıldı. Xanəndənin Taleyi. Bilənlər bilir, bilməyənlərə də mən balaca marifləndirim. Doğrudan. Bamirzə danışırdı. Ondan bəlkə də bir də gəlməyəcəkdi. Bəlkə də bir əsr sonra gələcəkdi deyə bilmərəm. Amma Baba Mahmudoğlu olmayacaq. Bəli, Baba Mahmudoğlu. Gəlsin Sahib İbrahimovun ifasında gözəl bir mahnı və proqramımız davam edir. Baxırsınız bizə, Ayrı bəyə. Yavaş-yavaş efirimizi yekunlaşdırırıq. Niyə qəmgin-qəmgin oturmuşsan? Yox, əla yaxşı. Deyirsən, bugün gəldim Zaurun efirinə. Sənətkarlarla. Əlbəttə ki. Mikrofona danış. Günay xanıma uğurlar arzu edək. Çox teşəkkür edirəm. Sizin də Zaur bəy, ayağınız, əliniz yüngüldür, sayalıdır inşallah. İnşallah uğurlarınız bol olar inşallah. Və uğurlar arzu edirik sizə. Mən də onu deyirəm ki, əjdaha elində əjdahaların yanında oturmuşsan. İnşallah yaxşı olar. Çox sağ olun, Zülfə xanım, gəlişinizə görə minnətdaram. Var olun. Babək, sən də ara sıra efirlərə çıx da, bilmirəm, efirlərdən uzaq niyə qaçırsan? Valla, bir balaca, belə deyim də, o verilən suallarla, söz-söhbətlərlə, yəni, mahnı üçün də qıcıqlandırır hansısa. Musiqiçi sən gedirsən mahnı oxumağa, ay filan şalvarı neçəyə aldın, corabın hardan? Də yaxşı, də hər verişi öz formatı var. Gəlsin, Zülfə xanımdan bir gözəl ifa, mən sağolaşıram, sabaha qədər deyirəm, dəyərli dostlar. Görüşmək ümidilə. Çox sağ olun. Gəlişdə görə minnətdaram.